Eşidirsən məni? Bəli, eşidirəm. Necəsiniz? Yaxşı. Deyəsən yorulmusan. Çox həm də bir üstünüzə sağlıq. Xəstəyəm. Allah köməyin olsun. Allah yardımçın olsun. Özünü necə hiss edirsən? Heç olmasa həkim falan. Bu günlər yev analizlər də vermişəm. Biraz ağrıyıram. Bilirsən, 10 gündən çoxdur mən yuxu yatmıram da həqiqətən də. Allah təala köməyimiz olsun. Allah savaba yazsın. Gördüyümüz bütün işlərimizi, əməllərimizi. Allah səndən də razı olsun. Allah köməyin olsun. Bildiyin qədərlər Dağıstanda oldun. Bəli, bəli, bəli. Və orada bütün soydaşlarımızla görüşdük. Hər şey yüksək səviyyədə. Və artıq dövlətimiz tərəfindən 155 nəfərə yaxın insanı otellərə yerləşdiriblər. Və səbr eləyin, əzizlərim, səbr eləyin. Çox qısa zamanda hər şey yoluna düşəcək. Mən gördüm sən... Səbr eləyib, dözmək lazımdır. Rəksənə, bax, burada məsələn deyək ki, rayonlara getməkdən ötürü, şəhərlər arası getməkdən ötürü xüsusi icazəsi olan adamlar var da. Məsələn, Rusiyada bu necə olur ki, məsələn, bax, sən yoldaşınla bərabər, o deyək ki, tır, avtomaşın, yola çıxdınız. Hansı icazələrlə, necə, sizi maniyyə tölədirdilərmi yolda gedəndə? Mən əslində biz samolyotla getdik, bir də bizə propusklar verilmişdi yardımla bağlı, humanitar yardıma görə. Bəli. Buradan Rus dövlətindən biz sənədlərimiz var, ona görə də yəni bizi saxlamadılar, çox sağ olsunlar, təşəkkür edirik ki, bu işi yoluna qoydular, sağ-salamat getdik, gəldik, hamilə də görüşdük. Hər şey yüksək səviyyədən, sadəcə səbr eləyək. İndi bir şey buradan açılmağı istəyirəm, dar qurban olun. Əziz tamaşaçılarım, xahiş edirəm, səbirli olun. Hal-hazırda biz 3750 nəfərə yardım paylanmışıq Moskvada. Allah köməyin olsun. Hal-hazırda da 2500-ə yaxın bizim qeydiyyatda adamlar var. Narahat olmayın. Hər birinizə yardımlar çatdırılacaq. Sadəcə qeydiyyatdan keçin, adresinizi, ünvanınızı yazın, gözləyin. Çatdırılma da bu dəqiqə uşaqlarımız, bax elə mən restorandayam, işləyirlər hamısı, karobkalar hazırlanır. Bir də mən sizdən bir xahiş edəcəm. Buyur. Azərbaycana 500 nəfəri yardım göndərəcəm. Xahiş edirəm. Mənim adımla o 500 nəfəri Aysuna köməkli paylayarsınız. Mənim gözüm üstə necə lazımdır, biz onun hamısına dəstək olacaq burada. Rəksanə, bax, şükürlər olsun ki, indi, bax, birinci başlayanda, bax, belə deyək də, məsələn, maska ilə bağlı ajataj yarandı, spirtlə bağlı ajataj yarandı, sonra qida ilə bağlı ajataj yarandı və bunlar zaman-zaman aradan qalxırdı. O ajataj da yarandı ki, o göndərdi, yox, mənə göndərmədi. Mən istəməzdim ki, sən emosiyalarını belə cılız mesajlara, kommentlərə xəştiyəsən. Bir də, Zahar, bir söz demək istəyirəm, qurban olun. Həqiqətən də xahiş edirəm, mənim həmvətənlərim, bu günlərin biz sizin üçün burada çalışırıq, Zahar orada sizin üçün çalışır. Amma çox xahiş edirəm, əgər sənin o produkta həqiqətən də ehtiyacın yoxdursa, onu gözləyən insanlar var, onların haqlarına girmə, qoy həqiqətən də o ehtiyacı olan insanlara verək. Başa düşürsən, Zahar, elə insanlar var, həqiqətən də ehtiyacları var. Yəni, heç kimin haqqına girməyin. Məncə də, çünki biz bəzən getdiyimiz zaman görürük, bəzən mən buradan səslənirəm ki, yazsınlar bizə bir binadır, məsələn deyək, yataqxanadır, zəng vursunlar və hətta mənim nə xoşuma gəldi, məsələn, yataqxanadan yazıblar, deyir ki, 50 ailəyə 20-miz yaxşı yaşayırıq, normaldır, şükür Allaha, yəni azdan çoxdan var, amma 30 ailə var ki, onlara doğrudan da ehtiyacdır, zəhmət olmasa gətirin. Və mən bunu o qədər xoşuma gəldi bu təşəbbüs ki, demirləri bizə gətir, deyir, 20 nəfərin varıdır, azdan çox bir az tapırıq, az yeri, çox tapırıq, çox yeri. Amma 30 ailə var ki, məsələn, onların doğrudan da ehtiyacı var. Məsələn, 10 ailə var ki, onların doğrudan da ehtiyacı var. Bax, belə təşəbbüskar insanlara mən təşəkkürümü bildirirəm. Mən sənə çox minnətdarım, Rəksanə. Mən sənə təşəkkürümü bildirirəm. Mən bu addıma atmağımın səbəbkarı sənsən. Allah onun min qatını sənə versin. Allah sənin balalarını qorusun. Yardımlar paylamağa başladın. Mən də yoldaşımla sənə baxdıq və dedi ki, biz də Zarın yolunu gedək. Dur, çıxaq, əl-ələ verək, çıxaq yola. Allah yoldaşına da can sağlığı versin. Onu sənin başının üstündən, balalarının başının üstündən əski eləməsin. Bax, əzizlərim, özünüzü qoruyun. Necə varsansa, səni hər zaman insanlar niyə sevib? Sən ona görə seviblər ki, təbiisən, doğalsan, olduğun kimisən, nə sən olsan. Yəni, bax, bunu heç vaxt dəyişmə. Bir də, Zav, çox üzr istəyirəm. Qoy, mən bir söz deyim. Mən müğənni dostlarla bir söz demək istəyirəm. Burada hər əniz öz səhifənizdə yazıb qoydular ki, vaxt var idi, məsələn, rəqsanəni bəyənmirdiniz, vaxt var idi, flankəsi bəyənmirdiniz. Bu günlərim nə yaxşı onların aldığı produkta görə onları tərifləyirsiniz. Deməli, bu günlərim məni Azərbaycana havaqsa bəyənməyiblər deyə. Bugün mən millətimi, xalqımı çətin günündə durub olaraq kin saxlayayım, köməkli eləmiyim. Rəksanə, bax, mən sənə bir şey deyim.
10 nəfərin, 5 nəfərin və ya 100 nəfərin və yaxud da ki, məsələn, mənim səhifəmdə, bizim səhifəmizdə bilirsən 2 milyon 300 min insan bizi izləyir, bəli, real izləyici. Onların arasında bəli, bizi sevməyənlər də izləyirlər. Amma sevənin, düzdür, ki, məsələn, imtihan var, imtihan verir də, hamımız imtihan vermişik, dövlət imtihanı bəli, vermişik və universitetə qəbul olmaqdan ötürü, orada bir səhv 400-ü aparır. Bu həyatın da qanunlarında var, təəssüf ki, bir yanlış 400-ü, 4 doğrunu aparır deyək ki. Amma mən istəməzdim ki, sən əsəbləşəsən, aqressivləşəsən. O ki deyirlər, Rəqsanəni vaxtvardı sevmirdiniz ki, vaxtvardı Rəqsanəni sevənlər də milyonlarla insanlar olub. Rəqsanəni sevənlər olmasaydı Rəqsanə gəlib Rəqsanə ola bilərdimi? Olmazdı heç bir zaman. Sən sevənlərinin sayəsində Rəqsanə olmusan da. Ay sağ ol. Mən millətimə, xalqıma qurbandım. Mən Moskvada yaşayıram. Mən fəxr edirəm Azərbaycan vətəndaşı. Öpürəm sizi. Mən də səni öpürəm, bağrıma basıram. Həmişə bax belə gümrah qal, sağlam ol, çalış özünü qoru, səhhətini qoru Günan. Sən həm birinci, ən birinci ailənə və balalarına və yoldaşına lazımsan ömür boyu. Bəzi insanlara hansısa müddətlik lazım ola bilərsən. Hansısa zamana qədər lazım ola bilərsən. Nə bilim, kimlərəsə, laf mənə, ona, o birsinə. Amma sən ailənə həmişə lazımsan. Özünü onlar üçün qoru həmişə. Yaxşı? Öpürəm, mən də səni öpürəm. Bağırma basıram.